Aziz həmvətənlər, bir daha anım günündə bütün şəhidlərimizin xatirəsi qarşısında birinci və ikinci Qarabağ müharibələrinin şəhidlərinin ruhu qarşısında onlara Allahdan rəhmət diləyirəm və onların yaxınlarına, qohumlarına deyirəm ki, mən demişdim ki, onların qanı yerdə qalmayacaq. Qalmadı. Biz onların qanını aldıq. Mən demişdim ki, biz onların qisasını alacağıq döyüş meydanında. Belə də oldu. Və bu qələbəni bizə bəxş edən qəhrəman əskər zabitlərimiz bizim qürur mənbəyimizdir.